Qarabağın futbolçusu Toral Bayramov karyerasını Türkiye'de devam etdirə bilər. Kütləvi informasiya vasitələrində yayılan xəbərlərə görə Galatasaray 22 yaşlı oyunçunu heyətə qatmaq niyyətindədir. Belə ki, mövsüm ərzində Toral'ın çıxışını izləyən İstanbul təmsilçisinin skautları kluba onu transfer etməyi məsləhət görürlər. Hətta Qarabağ və Galatasaray arasında yoldaşlıq maçından sonra tərəflərin mümkün keçidlə bağlı danışıqlar apardığı da iddia olunur. Son məlumata əsasən, sarı-qırmızılar transferə görə Ağdam təmsilçisinə 1 milyon avro ödəyə bilər. Qeyd edək ki, 2019-cu ildən Qarabağın əsas komandasında olan Toral Bayramov bu müddət ərzində bütün turnirlərdə 96 görüşdə 12 qolla yadda qalıb. İstedadlı oyunçu Qarabağla 2 dəfə Azərbaycan çempionu olmaqla yanaşı, bir dəfə ölkə kubokunda qalib gəlib. Əlavə edək ki, Toralla yanaşı Qarabağın əsas oyunçularından Abdullah Zubirin də Galatasarayın maraq dairəsində olduğu bildirilir. Zubirin çıxışını bəyənən sarı-qırmızıların fanatları Abdullahı Galatasaray'a keçməyə səsləyirlər.